23 aylık azadlık ve istiqlaliyyat uğrunda ömrünün 40 ilini sürgündə və mühacirətdə keçirmiş insandır Məhəmməd Əmin Rəsulzadə. Yalnız 23 ay Azərbaycan Cümhuriyyəti yaşamasına baxmayaraq, bu azadlıq uğrunda, o azadlığın əldə edilməsindən öncə və sonra Rəsulzadə və onun bir sıra əqidə yoldaşları çox məşəqqətli, çətin, əziyyətli bir həyat sürüblər. Deməli, sürgündə yaşayıblar, bəziləri repressiyaya məruz qalıblar. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cümhuriyyətindən öncə deməli, İranda və Türkiyədə mühacirət həyatı yaşayıb 1908-13-cü illərdə. 1920-ci ildə Azərbaycan Cümhuriyyəti devrildikdən sonra Məhəmməd Əmin Rəsulzadə Bakını tərk edib, daha əvvəl deməli, İsmailiya Lahıc kəndinə gedir, orada məskunlaşır. 1920-ci ildə isə indiki Göyçay rayonunun Qara Məryəm kəndində həbs edilərək Moskvaya aparılır. 1922-ci ildə Rusiyanı tərk edib Finlandiyaya köçməli olur. Daha sonra Finlandiyadan Türkiyəyə mühacirət edir. Bir müddət Türkiyədə yaşayır. Türkiyədə bir sıra Azadlıq dərnəkləri, Müsavat Partiyasının gizli təşkilatını təsis edir və burada fəaliyyətini azadlıq uğruna mübarizəsini davam etdirir. Lakin 1931-ci ildə Türkiyə və SSRİ Xarici İşlər Nazirləri Litvinovla Tevfik Rəşid arasında imzalanan sazişə əsasən Türkiyə ərazisində SSRİ əleyhinə propaganda aparan təşkilatlar bağlanmalı və o təşkilatların nümayəndələri ölkədən xaric edilməli idilər. Bu sazişə əsasən Məhəmməd Əmin Rəsulzadə 1931-ci ildə Türkiyəni tərk etmək məcburiyyətində qalır. Onun təsis etdiyi Odlu Yurt, deyək ki, qəzeti, Yeni Qafqaziya qəzeti, bu mətbuat orqanları da bağlanır, fəaliyyətini dayandırır və Rəsulzadə Polşaya köçmək məcburiyyətində qalır. 1939-cu ilə qədər Polşada yaşayır. 1939-cu ildə İkinci Dünya Müharibəsi başlayarkən Polşa, Alman və Sovet qoşunlarının hücumuna məruz qalarkən Məhəmməd Əmin Rəsulzadə buranı tərk edib Rumuniyaya köçmək məcburiyyətində qalır. Daha sonra 1945-ci ildə Rumuniyada, deyək ki, İkinci Dünya Müharibəsinin sonlarında hücumlara məruz qaldığına görə Rəsulzadə Rumuniyanı da tərk edib, daha əvvəl Avstriyaya, daha sonra Almaniyaya köç edir. Amma Rəsulzadə Polşada və Rumuniyada olduğu dönəmdə onun fəaliyyəti sadəcə Polşa və Rumuniya ilə məhdudlaşmayıb. O, Almaniyada, Fransada, Polşada bir sıra dərnəklərin qurulmasında, hətta İkinci Dünya Müharibəsi dönəmində deyək ki, nasist hökumətinin azərbaycanlı hərbiçiləri və azərbaycanlı əsirləri azad etməsi üçün müəyyən təşəbbüsləri olub, amma Hitler hökumətinin Azərbaycanla bağlı planlarının Rəsulzadənin azadlıq ideyalarına və amallarına uyğun olmadığına görə Almaniyanı tərk edir, yenidən Rumuniyaya qayıdır və fəaliyyətini burada davam etdirir. 1947-ci ildə deməli, Türkiyədə artıq çox partiyalı sistem vardı və Türkiyə-SSRİ münasibətləri də fərqli məcradaydı. Ona görə də 1947-ci ildə həmin Türkiyədən digər ölkələrə hicrət etmiş mühacirlərin Türkiyəyə qayıtmasına icazə verilir və 1947-ci ildə Rəsulzadə Türkiyəyə qayıdır. Burada deməli, Azərbaycan Kültür Dərnəyini yaradır, daha sonra onun mətbuat orqanı Azərbaycan qəzetini nəşr etdirir. 1955-ci ilin martın 6-sında Ankarada vəfat edir və burada dəfn edilir. Məhəmməd Əmin Rəsulzadənin məzarı hal-hazırda da Ankaradadır. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan xalqının zəngin bir sərvətidir. O, cismən, fiziki olaraq bizim aramızda olmasa da Rəsulzadə məfkurəsi xalqımızın qəlbində, ideallarında hələ də yaşayır. Rəsulzadə ideyaları, onun dövlətçilik ənənələri günümüzdə də Azərbaycan xalqının və dövlətinin əsas mübarizə amalıdır. Biz bugünkü gündə Məhəmməd Əmin Rəsulzadənin doğum günündə anadan olmasının 138-ci
ilində Məhəmməd Əmin Rəsulzadəni, amma Məhəmməd Əmin Rəsulzadəni tək yalnız deyil, onun amalı, onun istiqlaliyyət mübarizəsi uğrunda onunla birlikdə mübarizə aparan istər ailə üzvləri, xanımı, övladları, istər silahdaşları, əqidədaşları, hər birini dərin hörmətlə, rəhmətlə yad edirik. Onlara böyük hörmət və ehtiramımızı ifadə edirik. Bütün bir xalqın iradəsi vurulmuş 100 illik əsarət zəncirini qıran Məhəmməd Əmin Rəsulzadə bəyan edirdi. Bütün məsələ və bu xüsusda son dərəcəncə davranmaqla bərabər, müəyyən bir ölçüyə malik olmaq, hadisə, müəssisə və şəxsiyyətləri təqdirdə vətənsəvərlik gərəyi olaraq ədalət və insaf hissindən ayrılmamaqdır. Başqa bir bəyanında Məhəmməd Əmin Rəsulzadə belə buyururdu. Davamız Azərbaycan davasıdır. Bu, tarixi və milli bir davadır. Sən bizimsən, bizimsən durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan.